Uşaqlar, biz indi ad, əlamət və hərəkət bildirən sözləri tapıb yerləşdirəsiniz. Uyğun yerlərə qoyacaqsınız. Yaxşı? Başlayaq Gülay səndən. Bir vərəq götür, Gülay. Nə yazır? Nədir? Göstər vərəqi mənə. Aha, nə olacaq? Aha, götür Nazlı. Acı. Aha, acı. Sual ver acıya. Ne? Sual ver acıya. Sual ver Gülay. Necə acı? Necə acı? Acı nə bildirir? Acı. Yox. Əlamət bildirir. Rəsul götür. Yazmaq. Sual ver. Ay, sual hərəkət bildirir, düzdür. Gülay götür. Oxu. Qırda. Bir də baxın. Qırda. Aha, nə bildirir? Nə qırda? Elcə qırda. Ay, sual nə bildirir? Əlamət. Nazlı götür. Qələm. Qələm. Aha. At. Ay, sağ ol. Rəsul. Dəniz. At. Aha. Gülay. Qırmızı. Hı-hı. Əlamət. Aha. Nazlı. Ne? Ay, sağ ol. Necə? Səliqəli. Davam. Aha. Nə bildirir? Aha. Gülay. Cücə. Nə cücə? Aha. Nazlı. Məktəb. Ay, sağ ol.